Sən canlı tarix sən doğrudan, Araz. Səsində min ildən qəm qubar qalıb. Sinəndə dil açan bu yanıqlı saz ulu babalardan yadigar qalıb. Qoca şahidi sən qoca dünyanın, çox nahaq qanlara boyanmışsan sən. Nə bilim, bəlkə də neçə ananın ilıq göz yaşından yaranmışsan sən. Axıb çağlayırsan illərdən bəri, bəlkə də yaşını bilmir insan. Sinələrdən qopan qəmi, kədəri torpağa yazmışsan, dağa yazmışsan. Nə qədər ağırmış dərdin, möhnətin, ağırdır sinəmi acı xəyallar. Araz, dilin olsa sözün, söhbətin min il yazılası bir dastan olar. Keçək dərələrin doğanağından, keçək dolayların doğanağından, günəşin zirvədə doğan anından, nur olub bu yurda səpələnməsək, sən kimə gərəksən, mən kimə gərək? Səndən mənə bir ömürlük xatirə, məndən sənə nə qalacaq, nə bil, çətin bir də daş üstə daş bitirəm, niyə uçdu bu qalacı, nə bilim, damağımda bal sevdanın turşadı, uşaq ağlım inadına qurşadı, nə hönkürdü bu nə qafil qurşadı, kimə dedim, dedi ancaq, nə bilim, günlər mənə gün yazmağı unutdu, gülüm, günüm güllərimi qurutdu, bu oyunda kim uduzdu, kim uddu, pişmanı kim olacaq, nə bilim. Mən Arazam, səsim tutqun Arazdı. Ha çağırdım, ha yürüdüm, ha yazdım. İndi daha qaynaq təbim ayazdı. İşlər mi bir olacaq, nə bilim. Mən bilmirəm hardan boyal, hara dırman. Mən bilmirəm göyə ucal, yerə quyulan. Babaların məzarını qoru qardaş. Ataların vüqarını qoru qardaş. Körpələrin yuxusunu qoru qardaş. Vətən ölməz duyğusunu qoru qardaş. Hünər ölməz nidasını qoru. Od yurdunun obasını qoru qardaş. Hansı çağlarda çıxmır yadından? Bəzən xəyallara dalırsan Araz. Bəlkə xan çobanın qəlbindən qopan bənək havasına dalırsan Araz. Bugünün çobanı başqadır ancaq. Ağlamır nəğməsi torpağın, yerin. Ömür günümüzlə qucaqlaşaraq dalınca daş attıq qara günləri. Açıldı sabahı elin, obanın. Sular da başqa bir ahənglə dindi. Arzusu gözündə köçən babanın torpağı sevindi, daşı sevindi. Görüb bu sevdalı, güllü baharı sən də başqalaşdın, Araz. Ay Araz, dəyişib səmtini çöllərə sarı, yeni nəğmə qoşdun, Araz. Ay Araz, hanı dəliliyin? Bir danış görək, milin su dərdinə çarə çəkirik. Tutub yedəyindən hara istəsək, ora döndəririk, ora çəkirik. Hər damlan neymətdir bu doğma elə, çölümə pambıxsan, evimə işıq. Sən yaradan barı yesəydə hələ, sənin dastanını yaratmamışıq.
Yox, yox, gəlinci məhələ uşaqdır. Bu nəğmə şairi, bu saz şairi. Sabah dastanını bağlayacaqdır bu Araz şeirinin Araz şairi. Gah həzin, gah çovğun nəğmə deyirsən. Bəlkə də hər havan bir sazdan qalıb. Səsin Koroğludan, hirsin Tomristən, qəmin də dilgəndən Abbasdan qalıb. Qışda lal olursan, günah var tək. Yazda qılınc alıb qeyzə gəlirsən. Gecəli gündüzlü mənzil kəsərək, nə nəfəs dərirsən, nə dincəlirsən. Gəh gizli nəğmələr qoşur suların, susursan utancaq bir mehman kimi, gəh də nərə çəkib coşur suların, balası vurulmuş bir aslan kimi. Səndə təmkinlik də, dəlilik də var. Dağlarda pələngsən, düzlərdə quzu, bəlkə sularında dil açıb ağlar, leyli məhəbbəti, məcnun arzusu. Çağlayırsan yenə, coşursan yenə, Hər nəğmən, hər halım mənə tanışdı. Deyirəm, ax saçı ləfələrinə, bəlkə də səbuhi bağışlamış.